olar, kövrətmə məni, kövrətmə daha. Ürəyim yamanca kövrək olubdur. Qəlbim o qədər balacalaşıbdır ki, bir uşağın ürəyi boyda olubdur. Ağlamaq üzübdür yamanca məni. Bəxtim, talihim mənə gülmədi. Mən nə səhv etmişəm ki, talihim də mənim üzümə gülmədi. Səhvlərim oyanmaz da başdan başa. Dərdimi nə deyə bilirəm, nə dosta, nə qardaşa. Yalandan gülümsüyürəm, amma ürəyim alışır, gözlərim dolur. Bir otaq bilir, bir də ki onun rəsmi, mənim ürəyim görmələr. Birdən otururam, siqaret çəkirəm. Bilə-bilə ki, canıma ziyan edirəm. O yadıma düşməsin deyə öz-özümə onu fikirləşib siqaret çəkirəm. Yandı ürəyim olub kül kimi. Dərdim səpələnir bir dərman kimi. Ürəyim ağlayır, hayına gələn yox. Qəmli gözlərimə düşüb nəm kimi.